Haber verdiğimiz kimi öten gün Mahşer Show'da galip olan Suna Kazmoğlu'na maçının atarı təqdim edilir. Bir gaz haber verir ki, təqdim etmədə mərasiminə şounun 18 iştirakçısından bəziləri katılıb. Onlardan biri de aparıcı Lalə Mustafayeva olub. O söz gedən mərasimə qardaşı qızı ilə gəlib. Lalə mərasimdə uğursuz geyim ilə yadda qalıb. Cins sarafan geyinən aparıcının alt paltarı çöldə qalıb. Fotoları təqdim edirik.